Tədbirdə şəhid İsa Məmmədovun yaxınları və məktəb kollektivi iştirak edib. Çıxış edən Qubadlı rayon Aşağı Mollu kənd tam orta məktəbinin direktoru Allahverən Allahverdiyev şəhidin keçdiyi həyat yolundan danışıb. Bildirilib ki, İsa Məmmədov 1966-cı ildə Qubadlı rayonunun Aşağı Mollu kəndində anadan olub. Təhsilini Aşağı Mollu kəndində başlayan qəhrəmanımız orta məktəbi Yuxarı Mollu kənd tam orta məktəbində başa vurub. Direktor onda qeyd etdi ki, orta məktəbi bitirdikdən sonra İsa Məmmədov hərbi xidmətə yola düşüb. Xidmətdən qayıtdıqdan sonra Gəncə kənd Təsərrüfat Akademiyasına daxil olub və oranı bitirir. Vətənin dar günündə köməyə gedənlər arasında İsa Məmmədov da olub. Yüksək döyüş qabiliyyəti ilə seçilən qəhrəman, düşmən təxribatının qarşısını alarkən Xocavənd rayonu uğrunda gedən döyüşlərdə mənfur düşmənin snayper gülləsinə tuş gəlib. Elə bu yaradan da İsa Məmmədov dünyasını dəyişir. Ölümündən sonra o rəşadətinə görə medalla təltif olunur. Daha sonra çıxış edən İsa Məmmədovun qardaşı Azər Məmmədov və oğlu Fuad Məmmədov gələn qonaqları salamladı. Yaxınlarının xatirəsinin yad edilməsinə görə tədbir iştirakçılarına minnətdarlıqlarını bildirdilər. Çıxışlardan sonra rayon üzrə keçirilən yarışlarda qalib gələn məktəb şagirdlərinin kubok və fəxr fərmanları təqdim olundu. Tədbir şagirdlərin vətənpərvərlik mövzusunda səsləndirdikləri şeirlər və ifa etdikləri mahnılarla davam etdirildi. İsa Məmmədovun həyatı, döyüş yolu bizim uşaqlarımız üçün, gənclərimiz üçün əsl örnəkdir, əsl nümunədir. Bizim şagirdlərimiz çalışmalıdır ki, İsa Məmmədov kimi dərslərini yaxşı oxusunlar, yaxşı çalışsınlar, vətənpərvər olsunlar. Şəmistan Fikrətli, Firuzad Gözəlov, Dünya TV.